Bu il şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə 1500 mənzil və fərdi ev veriləcək. Yaxın günlərdə isə növbəti mənzillər təqdim olunacaq. Bu istiqamətdə sosial dəstək tədbirləri bir sözlə davam edir. Şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərin mənzillə təminat proqramı bu ildə uğurla davam etdirilir. Proqram çərçivəsində mənzillə təmin olunanlardan biri də şəhid Rəşad Zeynalının ailəsidir. Hər zaman vətənpərvər olan Rəşad hərbi xidmətdən qayıtmasına 3 gün qalmış döyüşlərə yollanır. Oktyabrın 8-də şəhidlik zirvəsini ucalır. Rəşad Zeynallı vətən uğrunda cəsur döyüşçü Cəbrayılın Qubadının azad olmasına görə medalları ilə təltif edilib. Onun da ailəsi dövlətin qayğısıyla əhatə olunub. Hardasa bir il bundan qabaq evlə təmin olunub. Şəraiti qəşəng gözəldir. Təmirli bina idi. 3 otaqdır. Ailədə 6 nəfərik. Bu qiymətə görə dövlətimizə minnətdarıq. Təşəkkür edirik. Mənzillə təmin olunanlardan biri də vətən müharibəsində sağlamlığını itirən Mehman İbrahimovdur. Cəbrayılın, Füzulinin, Xocavəndinin azad olunması uğrunda cənab prezidentimiz tərəfindən medallarla təltif olunmuşam. Noyabr ayının 5-i Xocavənd istiqamətində gedən döyüşlərdə ağır dərəcəli bədən xəsarətləri ilə yaralanmışdım. 7 gün ərzində evimə sənət verdim, 7 gün ərzində evlə təmin olundum. 2 otaqlı evlə təmin elədilər. Evimizin şəraiti yani çox gözəl remontludur. Suyu, qazı, işığı daimidir, interneti çəkiblər. Yani insana lazım olan hər bir şey bu evlərdə var. Ölkə başçının tapşırığına əsasən vətən müharibəsində sağlamlığını itirən şəxslərə, eyni zamanda şəhid ailələrinə bu il 1500 fərdi ev və mənzillər təqdim olunacaq. Yaxın günlərdə həmin mənzillərin verilməsinə başlanılacaq. Ümumiyyətlə, vətən müharibəsindən sonra bu kateqoriyadan olan insanların mənzillə təminatı proqramı 5 dəfə genişlənib. 2018-ci ildə 626 mənzil və ya fərdi ev bu kateqoriyadan olan şəxslərə təqdim olunmuşdursa, artıq 2021-ci ildə bu ədəd 3000 olmuşdur və artan sayda da getmişdir. Yəni, post müharibə dövründə artıq 4500 bu kateqoriyada olan şəxslər fərdi evlərlə və mənzillərlə təmin olunmuşdur. Ümumiyyətlə, indiyə qədər MS Sosial.gov az portalı üzərindən onlayn satışı həyata keçirilən 1662 mənzildən artıq bir hissəsi onları ilk bron etmiş şəxslərə satılıb. Hazırda portal üzərindən mənzillərin bron olunması və satışı davam edir. Bu satışdan əldə olunan vəsait də bölgələrdə şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərin mənzillə təminatına sərf olunacaq. Nuray Mustafa, Zarub Bayramov, Allahverdi Məmmədov, ASTV Xəbər.